Uşaqlarla süz koloniyalarımın test tüpləri çəkilən döyü üçün yeni test tüplərinə transferini elədim. Gəlin bu prosesi bir yerdə izləyək. Salam uşaqlar. Canlı yayımlarda gördüyümüz kimi süz koloniyalarımın test tüpləri çəkilənib və belə qərara gəldim ki, artıq yeni test tüplərinə transfer edək. Transfer üçün mənə 2 ədəd yeni test tüpü lazım idi və bunları baş-başa bağlayıb artıq transferə başladım. Burada gördüyünüz kimi qarışqalar artıq yumurtalar və pupaları yeni test tüpünə transfer edir. Əgər siz də koloniyanızı yeni test tüpünə transfer etmək istəyirsinizsə, ən uğurlu transfer yolu budur. Uşaqlar, transfer istədiyim kimi uğurla nəticələndi. Və bu koloniyaya qidalanması üçün bir ədəd tartara canlı yem verdim. Digər koloniyaya isə enerjiləri yüksək olsun deyə şəkərli su verdim. Uşaqlar, koloniyalarımın daha maraqlı və davamlı videolarını görmək istəyirsinizsə kanala abunə olmağı unutmayın.